Əzizən vətəndaşlar, dəyərli dostlar, mən başqa bir sirri istəyirəm, məqamı gəlib, onu açsam sizin üçün, ham diqqətən qulaq asın, xaric edirəm. Mənə başqa bir mənbədən daxil olan başqa bir məlumat var. Mən neçə vaxtı bunu araşdırıram, araşdırıram, gətirəm ora ki, Nəsimi Sadıqov Allah Taala ürəyinə bir məhrəmə Sadıqov sadı çıxdı efirə ki, artıq vicdanım dözmür, aşmalıyam bunu. Nəsimi bəyin danışdıqları ilə mənə verilən məlumatın üstə düşən müəyyən cəhətləri var. Nədir onlar? Ermənilərlə deməli Tərtər zonasında özdən o zabiti mənə dediyinə görə tək o Tərtərdə siz deyən bölgədə olmuyor. Öyle ermənilərlə ağıllı başlı əlaqədə olan müəyyən adamlar var orduda. Alver ediblər, müəyyən işlər görüblər. Amma məhz bu əskər məsələsi var ha. Ermənilər hansısa şantaj deməli qarşılığında tələb ediblər ki, bizə əskər gətirəcəksən. O mülkü adamlar var ha ki, tabut daşıyırlar. Onlarla bağlı orada nəsə baş verib, deyib ki, əskər gətirəcəksiniz bizə. Əskər apardı verildi ermənilərə, əslən vətənlər. Bu əskərin ora getməsində əl olan, xəbər olan, maraq olan bizdə yüksək vəzifəli bir generaldır mı bilmirəm, general mayordur bilmirəm, polko deyə bilmərəm mən. Onu MT-nə araşdırmalıdır. Deməli, ermənilər həmin o alçaq hərəkət eləyirlər və Azərbaycan tərəfində həmin əskərin ora getməsinə şərait yaradan o hərbiçi ermənilərin şantaj elementinə çevrilir. Və məhz 2016-cı ildə hücumun dayandırılmasına, əminin verilməsinə də həmin o təsir eləyir. Adam artıq ermənin əlindədir. Ki, əgər sən hücumu durdurmasan, biz deyən eləməsən, biz bunu yayacaq. Bu da sənin, burada səsin, görüntün, nəsə orada ermənilərin əlində faktlar olubdur. Biz sadəcə uzun müddəti mən bunu saxlayıram. Çünki sübut yoxdur. İndi artıq Nəsimin bəy danışdıqca, gəlir ola bir-birini doldurur boşluqlar. 2016-cı ildə Selsuanda və Talış əməliyyatında bizim yadımıza gəlir mi Elmar Abdullayev dedi ki, kəşfiyyatın rəisi, mən ona sual verdim ki, sizi kim durdurdu, kim dedi səs çıxın oradan? Burada mən Elnur Fəzəliyevə müraciət edirəm, xahiş edirəm, çıxsın efirə, bu məsələlərə aydınlıq gətirəcəyik. Cavab necə oldu? Dedi ki, mənə əmr elədi Elmar Abdullayev, Allahverdiyev, mənim dedi kəşfiyyatın rəisi. Dedim, ona kim əmr vermişdi? Əsən vətənlər, mən Elmar bəylə əlaqədə olmuşam, soruşmuşam, ona da əmr gəlibdi. Hikmət Həsənovun qərargah rəisi, Yaşar Səfərovdu kim idi? Yaşar Səfərov. İndi sual çıxır. Korpusun qərargah rəisi, korpus komandirinin xəbəri olmadan belə bir əmr verə bilərdimi? Ya onun xəbəri olmadan belə bir əmr verilmişdirsə, korpus komandiri hansı tədbiri görməli idi? İndi ortağa çıxan nədir, nəticə nədir? Prezident İlham Əliyevə məruzə olur ki, Selsuan da bizdədir, Talış da bizdədir bu. Məruzən eləyir şəxsən Zakir Həsənov. Dünyanın gözü qabağında canlı efirdə, bu kadrlarda var, efirlərdə var. Sonradan aydın olur ki, bayaq hörməti Nəsim bəyin izah elədiyi kimi, Hikmət Mirzəyevin, Hikmət Həsənov yox əkən Mirzəyevin xüsusi təyinatları müəyyən məhdud silah sursatından keçirlər ermənin arxasına, Talış Selsuan zonasında. Hərbin də qaydası belədir ki, onlar o həmin məhdud silah və sursat istifadə olunana qədər müəyyən mövqeyə tutmalıdırlar, müəyyən işlər görülməlidir. Bu tərəfdən isə kömək etməlidir ora, kömək kim verməlidir? Hikmət Həsənov, korpus komandiri. Hikmət Həsənov. Hikmət Həsənov bu əmri vermir. Və Hikmət Mirzəyevin xüsusi təyinatları mühasibə düşür. Hələlik bizdə olan məlumata görə 28 bizim xüsusi təyinatımız orada şahid olur. O gün Elnur deyəsən dedik, o xüsusi təyinatların biri 1000 əskərə bərabərdir. O deməkdir ki, bizim orada 28 min əskərimiz şəhid olub. Və o xüsus təyinatların hazırlığına əvvəla o tip kişiləri tapmaq lazımdır. Hər millətin içərisində elə adamda çox olmur.
10 minden birin seç taparsan ki o təliblərə dözsün, hazırlansın, gelsin, çıxsın o səviyyə. Ya, bu milletin qaymağıdır bunlar. Ordunun qaymağıdır. Ve bu 44 günlük müharibədə də onu bilirsiniz. Məhz o qüvvələrin hesabına biz belə qələbə qazandıq. Yoxsa hikmətlərin, nəzmədlərin ümidinə qalsaydı, heç bir qələbədən söhbə gedə bilməzdi, onu bilirsiniz. Deməli o xüsusi təyinatla keçir ermənin arxasında, bu tərəfdən əmr gəlmir, ola düşürmə, şey olar, şəhid olurlar. Sual, Hikmət Həsənov niyə əmr vermir? Bu öz qərarıdır mı? Hikmət Həsənova hücum etməmə əmrini verən daha yuxarıda durandı mı? Nəzməddin Sadıqov, ya onun bacısı olub, bilməm bacısı olsun, sarayəti olub mu, şey, Hikmət Həsənova əmr versin, yoxsa Zakir Həsənov? Burada durmalıyıq biz. Mən bütün bunları analiz edirəm ki, xüsusi orqanlar izləyirlər bizi. Tədbir görsünlər. Belə ola bilməz. Belə susmaq mümkün deyil. İndi nəticə nədir? Belə çıxır ki, Azərbaycan əskərinin 2009-cu ildə hələ, baxın ha, ermənə verilməsi və yaxud da o qəbir nə bilib, duruba barter zamanı ya Hikmət Həsənov, ya Hikmət Həsənovun qərargah rəisi, ya Nəzməddin Sadıqov, ya bacısı oğlu, ya şəxsən Zakir Həsənovun özü şantaj olunub, bu əməliyyata iştirak edib. Ona görə 2016-cı ildə o hücumun qızğın vaxtında əmir gəlir ki, saxlayın. Onu erməni tələb edir. Ermənilərində fakt var, tək əsgər zorlanması deyil.